Metropoliten Müzeyindeyik ve küçük ama təfsilatlı bir əsərə baxırıq. O kadar detallıdır ki, biz bu detallar içinde itə bilərik. Carlo Crivelli'nin müəllifi olduğu Madonna ve Uşaq əsəri 1480-ci ilə aiddir. Əsərin çok güzel ve zengin detalları var. Məsələn, karşımızdaki mənzərə təsviri veya parçanın üzerindeki naxışların inceliği vs. Bu əslində çok bilinen bir mövzudur. Bakirə Məryam ve körpəsi Məsih təsvirini görürük. Məsih məhəccərdə yastıq üzerinde yerleşib. Bu Venesiyada dəfələrlə gördüyümüz səhnədir və qeyd etməliyik ki, həyat yaradıcılığının böyük hissəsini Venesiyanın cənubunda yerleşen Marke şəhərində keçirsə də, Crivelli əslində Venesiyalıdır. Məryam və İsa parapet arxasında önünə sarı ipək sərilmiş vəziyyətdə təsvir edilib. Bakirə Məryamın arxasında isə qırmızı iplərlə bağlanmış bənövşəyi rəngdə başqa bir ipək örtük görürük. Həmçinin həmin qırmızı bağlara, almalar və xiyar asılmış vəziyyətdədir. Bu rəsimdəki hər şey simvolikdir. Bu dəbdəbəli, gözəl detallarla dolu səhnə ilə qarşı-qarşıyayıq və əslində bu, 15-ci əsr incəsənət dilini bilən insanlara daha çox məlumat verən bir əsərdir. Almalar ilk günah, yəni Adəm və Həvvanın Ədəm bağında yılan tərəfindən yoldan çıxarılması və həyat ağacının meyvəsini yeməklə cənnətdən qovulmasının simvolıdır. Qırmızı bağları isə bənövşəyi, şərəf örtüyünü saxlayır və yılana bənzəyir. Sanki bağların ucu ilanın başı və quyruğudur. Digər simvolika isə saka bülbülüdür. Körpə İsa'nın sinəsinə sıxdığı quş saka bülbülüdür və günahların yuyulmasının simvolıdır. Quş ilə alma bir-biri ilə əks istiqamətlərdədir. Adəm və Həvva ilk günahı, İsa Məsih də bu günahın yuyulmasını təmsil edir. Bu əsərdə ən sevdiyim detal sol küncdəki milçəkdir və o günahın simvolıdır. Milçək tromploy, yəni göz yanıltması texnikası ilə çəkilib. Belə ki, o Məryəmlə uşağın, yox, bizim izləyicinin perspektivinə mütənasib çəkilib. Körpə İsa ilə müqayisədə milçək hədsiz böyükdür. Az qala İsa'nın ayağı boydadır. Sanki həqiqi milçək rəsim tablosunun üzərinə qonub. Milçək intibah dövrü üçün günahın ən yayxın, ən bilinən simvolıdır. 1480-ci ildə Şimalın, ələxsus da Flamand rəsimlərinin İtaliya incəsənətinə təsiri danılmaz idi. Burada da fondakı mənzərə şəklində həmin təsiri görə bilirik. Şərəf örtüyünün yalnız sağ və sol zolaq şəklində görə bildiyimiz mənzərə bizi sonsuz, mistik bir yerə tamaşa etdirir. Orada insanlar görünür, amma onlar müasir qərbi Avropalı insanlar deyirlər. Arxa fonda gördüyümüz bütün insanlar başlarına çalma taxıb. O illərdə intibah dövrü sənətçiləri arasında Aralıq dənizinin şərqində yaşayan xalqları çalmalı təsvir etmək yayılmışdı. Çünki həmin illərdə müqəddəs torpaqlar müsəlmanlar tərəfindən idarə olunurdu. Çalma taxmaq müqəddəs torpaqlarda yayılmış bir adət idi. Nəinki müsəlmanlar, hətta bəzən yəhudilər də çalma taxırdı və bu başqalarına yalnız o əraziyə xas adət kimi görünürdü. Bu tarixən doğru fakt olmaya bilər, amma bu detal Bakirə Məryamın orta şərqdən olduğunu göstərməyin bir yolu idi. Rəssam antik dövrdən danışmaq üçün başqa bir alətdən də istifadə edir və biz bunu körpə Məsihin oturduğu məhəccərdən görə bilirik. Məhəccərin üzərində qədim Roma motivlərinə bənzər işləmələr var. Beləcə, həm orta şərq mənzərəsi, həm də simvollarla göstərilən qədim dünya mövqeyi var. Crivelli'nin bu səhnəni orta şərqdə yerləşdirdiyinin başqa bir nümunəsi isə Məryamın əynindəki mantodur. Çox dəvdəbəli, dəməz teksturasında bir parçadır və Şərqi Aralıq dənizindən olan, bu cür naxışları təqlid edə bilən İtalyan tekstil istehsalçılarına sahib olsanız belə, bu növ İslamı işləmələri olan naxışlar və motivlər olan parçanı tapmaq o dövrdə az tapılan idi. Bu da qəliz bir nüansdır. Çünki Bakirə Məryamın çox kasıb olduğunu bilsək də, bu tərz dəbdəbəli libasda göstərilməyinin səbəbi yalnızca onun spiritual varlığının vacibliyinə görə yox, həm də şərqin dəbdəbəli və bahalı parçalardan olan libaslarla assosiasiya olunmağıdır.
Bunu həm də halolarda görmək olar. Hər ikisi də qızıldır. Mirvarilərlə bəzənib və üzərində qiymətli daşqaşlar var. Əslində bu halolar həm də şimaldakı Bakirə Məryəm təsvirlərini və maddi sərvətlərin ilahiliyi təmsil etmək vasitəsi kimi istifadə edilməsini xatırladır. Tablonun heyran edici nüanslarından biri də xiyar, almalar və ya Məryəmin arxasındakı örtük kimi detalların yerləşdirilməsi və Məryəmlə körpənin üzü və bədəninin mükəmmələ yaxın və mumla bənzər keyfiyyəti arasındakı sıx illüziyadır. İsa'nın dirilməsinin simvolu olan xiyar təsviri hədsiz təbiiliyin, Crivelli'nin əsərlərində reallığı əks etdirən və gördüklərimizin sonsuzluğunun ifadəsidir. Xiyar, alma kimi predmetlərlə əsas obrazlar arasında ziddiyyətlər var. Lakin nə kimi ziddiyyətlər olduğunu və nəzərdə tutulduğunu tam anlamağımız mümkün deyil. Ancaq bəlkə də bu, alma və xiyarın bu dünyaya aid predmetlər olması, Məryəm və Məsihin isə ruhani fiqurlar olması ilə əlaqədardır. Bu əsər yəqin ki, şəxsi mülkləri üçün hazırlanıb, kiçik ölçülərdə hazırlanmış tablonu daşımaq rahatdır və evdə də quraşdırıla bilər. Crivelli'nin əsərləri arasında belə işlər çoxdur. Crivelli'nin rəsimdəki əlləri necə çəkdiyini diqqət edin. Məryəm necə də incəlik və zərafətlə körpəni tutur. Barmaqları ilə onu bir yerdə saxlayır, amma sağ əli ilə Məsihin budu arasındakı kölgəyə fikir verin. Baş barmağının şəhadət barmağına tərəf dönməsi ilə yaranan həcm və forma mükəmməl bir boşluq yaradır və körpəni necə incəliklə tutmağını əks etdirir. Crivelli bu əsərə imzasını da tramplu üslubu ilə atıb, belə ki, sanki imzası bir kağız zolağı üzərində yazılıb və rəsmə yerləşdirilib. Kağızda yazılıb Opus Caroli Crivelli Veneti, yəni ki, bu əsər Venesiyalı Carlo Crivelli tərəfindən hazırlanmışdır. Bu əsəri kimisə öz evində ehtiram niyyətində asmış olduğunu təxmin edə bilərik. Hər nə qədər bu formalar, obrazlar bizə yad gəlsə də, 15-ci əsrdə yaşayan və bu əsəri yaratmaq üçün sifariş verən bir insan üçün bu elementlərin hər birinin bir mənası var idi. Buna görə də hamısı birlikdə bu nümunəvi əsərdə əzəmətli və spiritual bir sima yaradır.